Vətən müharibəsində göstərdiyi şücaətliyi və qanı ilə tarix yazan oğullarımızdan danışdıqca qürur duyuruq. Tarixi torpaqlarımızın düşmən taptağının azad olunmasında misilsiz xidmətləri olan belə igidlərimizdən biri də xüsusi təyinatlı qüvbələrin kiçik çavuşu Azərbaycan bayrağı ordenli şəhid Saleh Məcidzadədir. Saleh Nərmanoğlu Məcidzadə 1994-cü ilin iyulun 16-sında Biləsuvarın Nəsmi kəndində dünyaya göz açıb. Şəhadətinin 2-ci ildönümündə yenə izdihamlıdır şəhidin ata ocağı. Onun hünəri və əbədi müqəddəs ruhu qarşısında hər kəs öz ehtiramını bildirir. Validentlərini dinlədikcə yalnız qürur duyursan belə qəhrəmanın ata-anası ilə. Onlar Salehə elə uşaqlıqdan vətən üçün böyüdüb tərbiyə ediblər. Saleh 2010-cu ildən universal idman növü ilə məşğul olmağa başlayıb. Müxtəlif illərdə respublika çempionu, Avropa turnirlərinin qalibi olub. İdman sahəsində peşəkarca sınanmış gənc artıq 2015-ci ildə həqiqi hərbi xidmətə qəhrəman kimi yollanmışdı. Bu qəhrəmanlıq yolu onu 5 il sonra 2020-ci ilin sentyabrından başlayan vətən mübaribəsində ən uca məqama, şəhidlik zirvəsinə də yüksəltdi. Mənə çətin olsa da, bir tərəfdə çətindir övlad itirmək. Övlad itirmə Allah Tala heç kimə qismət eləməsin. Bir tərəfdən də qururludur ki, ona görə ki, 30 ili işğal altında olan torpaqları bu gəncələr qotardı. Ona görə biraz qürurlanırım, biraz fəxr edirəm ki, belə bir övladın atasıyam mən. Öz seçdiyi yolda, özü də yolu tutub gedib, deyib mənim arxamca baxmam ama. Mən vətəni qorumağa gedirəm, gedib komsarada elə deyib, mən öz vətənimin torpağını azad eləməyə gedirəm. Salə ömrümü son nəfəsinə qədər mənim başımın üstündə o dalğana bayraq var, salə o bayraqdır. Salehin böyük qardaşı Əhliman da Vətən mübaribəsinin iştirakçısıdır. Dövişlər zamanı ara sıra əlaqə yaratsalar da sonradan bu mümkün olmayıb. Deyir ki, qardaşım Sale 2016-cı ildən xüsusi təyinatlı qüvvələrin mənsubu kimi aprel döyüşlərində də düşmənin diversiya qrupunun məhv edilməsində xüsusi şücaət göstərib. Vətən mübaribəsində Murov istiqamətindən döyüş tapşırığı alan kəşfiyyatçı Saleh Məcidzadə ən yüksək strateji yüksəliklərin götürülməsi planlarının icrasında öncə olur. Çevik kəşfiyyatçı Kəlbəcər Cəbrail Füzuli Xocəvənd rayonlarının və kəndlərinin azad olmasında bütün əməliyyatlardan uğurla geri dönür. Son döyüşü Cəbrayılın Daşveysəlikəndə olur. Yenə də bir qardaşımı fəxr eləyirik. Çalğında da fəxr etmişik addı-sanına görə, hörmətinə görə. Şəhidliyi olandan da sonra həmişə fəxrimiz oldu. Murov Fati idi o. O bizim fəxrimizdir. Doğulduğu Nəsimi kənd qəbristanlığında dəfn edilən şəhid Salih Nərmanoğlu Məcidzadənin qısa və şərəfli döyüş yolu salğında olduğu kimi ölümündən sonra da yüksək qiymətləndirilib. O, ali baş komandanın sərəncamları ilə vətən uğrunda Kəlbəcərin azad olunmasına görə, Cəbrayılın azad olunmasına görə, Füzulinin azad olunmasına görə medalları, xüsusi təyinatlı qüvvələr komandanlığının gerbi və Azərbaycan bayraq ordeni ilə təltif olunub. Əyyüb Türkay, Samir Qurbanov, Zahid Aydınovlu, Biləsvar